İnsanların asan xidmətə müraciət etməsinin başlıca səbəblərindən biri odur ki, bütün struktur bir binada yerləşdiyi üçün insanlara çox rahat olur. Hər hansı bir neçə əməliyyatı bir binada həyata keçirməsi üçün. Ona görə və asan xidmətə rüsumlar net olaraq deməli təyin edildiyi üçün hər hansı bir rüşvətə, hər hansı bir digər vasitələrə yəni yol verilməzdi. Buna görə insanlar asan xidmətə daha çox inanırlar, daha çox müraciət edirlər. Oradakı peşəkarlıq, oradakı yəni insanların sənədlərinin qaydasında olması, vaxtında çatdırılması, deyilən limitlər nəticəsində, yəni vaxtında 10 günə, 15 günə, 1 günə, hansı günə təyin olunubsa, həmin gün həmin sənədlərin hazır olması əhaliyə çox rahatdır və əhalini bir çox süründürməçiliklərdən yəni uzaq tutur. Ona görə insanların asan xidmətə müraciət etməsinə heç də təəccüblənmirəm. Normal bir haldır, çünki özüm də asan xidmətin xidmətlərindən çox istifadə edirəm.